məhdudiyyətliyim məni sıxıb. Cəmiyyətə çıxmağa biraz çəkinmişəm, utanmışam və görmüşəm ki, hamı sağlam mənə bir təhər baxırlar. Ona görə sıxınırdım və hətta özümü o dərəcəyə gəlib ki, öldürmək. Amma indi şükürlər olsun, çox həyatım çox dəyişib. Mən baxıram ki, mən elə bir sağlam insan var ki, ondan çox lazımlıyam və ondan çox işlər, güclü işlər görürəm. Və dövlətimin bayrağını qaldırıram. Buna da çox sevinirəm mən. İlk dəfə böyük bir turnirdə bir qızıl, üç bürünc medal qazanmaq bunu göstərdi ki, biz 4 illik yolumuzu düz tutmuşuq. Bu qızıl medal bundan sonra bizə nələr verə bilər? Sizi inandırım ki, biz İtaliyadan Azərbaycan dönməmişə qədər mənə başladı onlarla insanın müraciəti ki, biz də bu boşçuya qatılaq. Bəhruzun qələbəsi bütün uşaqlarda niyə də mən bunu qazanmayım deyə belə bir hisslər oyatdı. Federasiyamızın yaranmasında böyük bir dəstək olan Leyla xanım Əliyevəyə öz minnətdarımı bildirəm ki, bizə bu işdə öz dəstəklərini göstərdilər və biz də öz öhdəmizə düşən işi layiqincə yerinə yetirməyə hazırlaşırıq.